Fransada diplomatik fəaliyyətini başa vuran səfir Rəhman Mustafayev erməni diasporuna təşəkkür edib. Türkistan AS xəbər verir ki, bu barədə Rəhman Mustafayev çərşənbə axşamı Twitter səhifəsində yazıb. Fransadakı missiyamı başa vuraraq, bütün bu 5 il ərzində məni ruhdan salmayan və mənim üçün ilham mənbəyi olan erməni diasporuna təşəkkür etmək istəyirəm. Siz olmasaydınız missiyamı başa vurmazdım. Və buna baxmayaraq, mən Azərbaycan və Ermənistan arasında sülh üçün dua edirəm, o bildirib. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Rəhman Mustafayev Azərbaycanın Niderlanddakı səfiri təyin edilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ilə Ukraynalı həmkarı Volodimir Zelenski arasında telefon danışığı olub. Publika AS xəbər verir ki, bu barədə Türkiyə Prezidentinin administrasiyası yanında Kommunikasiya İdarəsi məlumat yayıb. Telefon danışığı zamanı Rusiya-Ukrayna müharibəsindəki son hadisələr müzakirə edilib. Türkiyə Prezidenti danışıqlar yolu ilə müharibənin sona çatması üçün hər cür töhfə verməyə hazır olduğunu bildirib. Erdoğan Bartında baş verən mədən partlayışı ilə bağlı başsağlığına görə Zelenskiyə təşəkkür edib.